Təkcə 2003-cü ildə Azərbaycanın idmanına xeyli yardım etdiyini söyləyən Gülağ Ağəmbərov Bakıda və ölkəmizin digər rayonlarında bir çox idman tədbirlərini keçirdiklərini və bu xeyirxalq işləri gələcəkdə də davam etdirəcəklərini vurğuladı. İdmanımızın irəli getmək üçün, güləşçilərimizin müvəffəqiyyətlər qazanmağı üçün, şahmatçılarımızın, futbolçularımızın və başqa idman növlərinə mən böyük məmuniyyətlə kömək etməyə hazıram. Prezidentin ətrafında və onun işlərindən biz ibrət dərsi götürməliyik, prezidentin ətrafında sıx birləşməliyik, xalqımızı irəli aparmalıyıq. Əgər biz bunu eləməsək, biz bir-birimizi didsək, biz idmanı, xalqımızı, millətimizi irəli apara bilmərik. Sonda iş adamı Gülağ Ağəmbərov Azərbaycan xalqını 17 noyabr Milli Dirçəliş günü münasibəti ilə təbrik etdi. Azərbaycan xalqını, Dövlət Televiziyasının işçilərini, həmçinin Fortuna komandasını Milli Dirçəliş günü münasibətlə təbrik edirəm. Bilirsiniz, hər bir insanın, hər bir şəxsiyyətin özünün nəsə daxilində arzusu, amalı, hansısa bir mühüm bir amala gəlib çatması var. Mən arzu elərdim ki, təkcə Fortuna komandasının deyil, bütün Azərbaycan xalqının bütün arzuları, bütün amalları gerçəkləşsin, həyata keçsin.